Minecraft, amma ayağımın dəydiyi hər yer almaz bloka dönüşür. O ki, deyirlər, ayağının altında cənnət var. Bax, tam o məsələdir. Bu videonun çəkilişi çox çətin oldu. Oynaması bir yandan qeyd alarkən videonun bəzi hissələrində xəta meydana gəldi. 2-3 saatlik videonu 8-9 dəqiqəyə qısaltdım. Əlavə olaraq bugün 2 takipçimlə video çəkdim. Əgər siz də videoda iştirak etmək istəyirsinizsə, kanalıma abunə olub, videoya like atıb Discord-sunuzuma gələrək etdiyim elanlardan xəbərdar ola bilərsiniz. Bu videoya 50 like gəlsə, çox böyük bir sürprizim olacaq. Sizlərə xoş izləmələr diləyirəm. İlk öncə bir dənə dəmir qazma eləmək lazımdır sırazı. Amacımız oyunu qurtarmaqdır da yəqin ki. Hə, oyunu qurtarmaqdır. Oldu. Burada iron golem var, bir dəqiqə mən baxacam. Iron golem var. Hə, olmalıdır bir dəqiqə. Dəmirlə elə qazma eləyək, elmaslar qazaq, gedək nedirə. Sən bir yanan, mən... Ayda! Öldü. Ayda da, dünyanın da. Mən vursam... Hə, sən vura bilərsən. Amel eləmir. Və... Dünyanın da başına getdi. Nədən çıxdı? 5 dənə qəşək. Verin mənə, aradan götürürüm mən. Buradan tez qazma eləyək. O sırada OP olduq, süper bir şeydir. Yaxşıdır da. Elə burdan da gedək nedirə. Amma nedir üçün bizə love pit lazımdır. Love pit nəydi? Lava pit lazımdır. Onu da axtaracam. Sən bir dənə elədin dəmir qazma, yəqin ki 2 dənə var səndə. 5 dənə. Hə, 2 dənə var. 4 dənə lazımdır, 2 dənəsini əritmək lazımdır. Elmasdan başqa nə eləmək olar? Bunları bir büyüləmək lazım olar, yəməncə. Hə, nedrite dələmək olar. Hə, nedrite dələmək, düz isə. Təsəvvür edin ki, nedirdəsiniz, nedrite axtarırsınız və yenə qazan vaxtı altınızdakı nedritin üstündə durursunuz və nedrite elmas blok olur. Ayda, blok, ayda, nə pis olar, hə. Aha, burada dəmir var. Hanı? Niyə mal kimi kitab qoyduğumu qoydu? Fikir ve hafızı götürdüm bir dəqiqə. Aa, bir dəqiqə, şey ara getdi, crafting table. Onu da şey çevirdim. Crafting table da almaz oldu. Dəqiqə. İndi əsas zülüm bundan sonra başlayacaq. Bir dəqiqə. Biz... obsid... Nə idi? Portalları necə keçəcəyik? Necə yəni? Portalardan... Ayda. Ayda. Sonradan qoysaq amma keçmə ehtimalımız var. Dostlar, bir də ki, bu videoya like gəlsə, yenə indiki gördüyünüz kimi 2 nəfər takipçimi yenə videom alacam. Buna görə də like atmağı, abunə olmağı yaddan çıxarmayın. Yavaş-yavaş 1000 abunəyə doğru gedirik. Yəni, çox qəşəy bir şeydir bu. Təxminən, bəlkə də ekranda görərsiniz. Mənə, yəni məni izləyənlərin 90%-ı kanalımıza abunə deyil. Zəhmət olmasa, hər kəs like tuşuna və abunə ol butonuna bassın. Aha. Edək. Qəşəy. Abi, bir dəqiqə, yeməyimiz yoxdur, ye bizim. Yeməyimiz yoxdur. Aramızda daş olan var. Daş heç yoxdur, odun var. Gəlməz olandan sonra... Hava bloku olur, he. Buna baxın. Aa, onda yuxarı çıxmıyor. Kəf ol. Aa, qəşək. Tek. Haydi, azından öləm. Demən, cənəsi qalır. Atım mən. Samanımız var. Atım ki, nə? Harada olur bu altınlar? Deyəsən aşı... Deyəsən... Dağlarda olur. Yan 2 dəqiqə. Bu arada piglin brutlar var, ona diqqətli olun. Ona vursaq hamısı bizə zoomalıq. Yo, o piglin var ya, deyə gəlir. Aşağıda. Yo, bir dənə buna vursaq, bütün hamısı bizə zoomalıq. Mən külən elə deyilə. Yo, elədi, bəlkə elə ödüşdə. Bu adamın altına öləm. Acına öləm mən. Aha. Məndə yemək var. Bunları çevirib altın yiyək də, hələ ki. Kim ətim? Səvr... Yox, kim ətim? Kim ətim? Ay, öldü. Ay, mən də düşdüm. Biz bu arada çox nubuq, he. 5 dəfə öldü. Özdə əsas mən. Bir də mən. 2 stak şeyim var. Altınları mənə verin. Ata bilərsən. Mamedus haradadır? 2 saat burada takas eləmək üstündəyim. Takas eləyəm. Okey. Və sizdən var? Bir stek, bir də 8.
İndi şey blazer tabak. Perlere kaldı. Ah haradasın. Ha. Edersiz kapandı. Teşekkür. Biraz kapağı çetey. Burada yoktu. Kavakta olmalıydı. Görmüştüm daha sizi. Yandıram. Ha, yandıram. Hiç bir blazer rod yok diye ben de ne taşıydı. Yaban sende var. O yüzden. Hiç gelmiyor beyler. Bende 2 tane. En azından sende 2 tane vardı. Öbürüne de elmas diye. Sen geliyorsun. Yok 8. 5 tane var. Ne danıştım oğlum. 5 tane. 7 tane olsa bestimizdi. Siz niye kırdınız ki blaze şeylerini? Kim kırdı bilmirəm. Yo elmasa dönüştü. Ben de tamamladım. Ne kadar var? 7 tane. 14 tane yani. Sö. 14 tane. İndi bir dakika. Yani düz alana çıkar oradan atacağım. Haradasan sen? Biz başka yere gittik. Ha. İki nəfər məndən gələ bilər. Bir dənə də qayıq lazımdır. Mən getmişəm arada. Var da mən qoymuşam. Hə. Bax, 3 dənə var. O. Mamet Sardadır. Mən qaçmışam arada. Mən sizə arxadan gəldim. Çoxdan burada bir ada var, ya oradayam. Eyga. Ha, yolla. Yosunlar elmas olur. Haha. Ben yoksun sadece. Azatlarım elmas olur ha. Mehmet Usta fiyara gitmem sen. Yok öyle sen hiç göstermeyin. Ha bu dede gördüm. Diyan ey hardasız. Diyan. Sen şey taptın. Evet ben oralarda değilim. Karşı ben öyle burada suyun ortasında tutuyorum. Suyun altında şey var da Stronghold. Bakın karabam olsun. Tesef edin ki üstünde durursuz ve oradayım. Aa bu şey spawner kırdız. Aa yok be. O gelsin hiç yok olmur he. Yani şey. Olsun. Yani, o da yok olsa daha ne olardı ki? Oyunu akırık da tutarmışsan ve o yok olur da. Korkutursuz değil mi? Bu oyun... Haberinizi ben gelirim. Öyle şey. Haydi geçtik. Enderman'ı aldım. Enderman neydi lan? Enderman abi. Şey var. Yatağımız ve hafta ipiniz. Burada... Aya burada şey olur. Gelir. Burada yemek o ya. 10 zil kestim. Oha. Ben öldüm. Bu niye bu rahat öyle? Oh, kim oku var? Benim. Sef. Hayır, ben hiç göremedim. Sef. Peki sen tepeli mi? Ne oldu böyle ya? Özellikle ben niye bu tepeli? Hiç bir aşamamadım. Dediğim birinci emo.